Sentyabrın 14-də Ukrayna qoşunları Kursk vilayətində bütün cəbhə xətti boyunca davam edən hücum əməliyyatları fonunda Sucanın şimalına doğru irəliyib. Bu barədə Rusiya mətbuatı yazıb. Rusiyalı hərbi müxbirlər Ukrayna qüvvələrinin Çerkasi Paroçnayını ələ keçirdiyini iddia edirlər. Eyni zamanda analitiklər vurğulayırlar ki, Rus qoşunları bu yaxınlarda Kursk vilayətində əraziləri geri alıb və əks hücumları davam etdirir. Sentyabrın 14-də yayımlanan geolokasiya şəkilləri Sucanın cənub-şərqində fəaliyyət göstərən Rusiyanın 810-cu Dəniz Piyada Briqadasının piyadalarını göstərir.